Salam əziz müəllimlər, salam əziz izləyicilər. Hər birinizə növbətə izahımızınla xoş gəldik. İzahımız 5-6 yaş qrupu üçün riyazi və məntiqi təfəkkürün inkişafı məşğələsindən əşyanın uzunluğu mövzusu haqqında olacaq və bu mövzunun icmalı haqqında. İcmanın yazılışı və icmalın hansı ardıcıllıq əsasında, hansı istiqamətdə yazılması, icmalda nələr qeyd olunmalıdır və mütləq şəkildə məşğələnin tətbiqi zamanı Hazır ki, məşğələnin mərhələlərinin doğru tətbiqi, hər birinin izahını ətraflı şəkildə qeyd edəcəm. Sərbəst seçilmiş mövzudu. 5-6 yaş qrupu üçün riyazi və məntiqi düşüncənin inkişafı məşğələsinə aid olan əşyanın uzunluğudur. İcmal yazılan zaman ilk növbədə, birinci növbədə biz nəyə diqqət yetirməliyik? Hansı ki, biz bunu planlaşdırmada öyrənmişdik cari planlaşdırma. Yəni həftəlik planlaşdırmada qeyd olunurdu nələr? Standart, mövzu, məqsəd, inteqrasiya, iş forması, iş usulu, resurs. Bizim yazdığımız icmalda da həmin ardıcıllıq özünü göstərməlidir. Standart olmalıdır, mövzu, məqsəd, inteqrasiya, iş forması, iş usulu və resurs. Hər biri icmalımızda əks olunmalıdır. Və burada xırda bir məqam var ki, biraz mübahisəli məqamdır. Əvvəlki vəsaitlərdə əvvəl mövzu, daha sonra standart qeyd olunurdu. Yox, artıq 2022-ci il məktəbə qədər təhsil kurikulumunda ardıcılıq məs icmalımızda qeyd olunduğu kimi olmalıdır. Əvvəl standart, daha sonra mövzu gəlir. Standartımız verilib 2 3 5 standartıdadır. Mövzumuz əşyanın uzunluğudur və məqsədimiz. Məqsəd standarta əsasən çıxarılır. Məqsəd mövzuya əsasən çıxarılır və bizim keçdiyimiz mövzunun məqsədi olmalıdır. Mən məşğəni keçirəmsə mənim bir məqsədim olmalıdır və həmin məqsəd standarta əsasən, mövzuya əsasən çıxarılır. İcmalımızda standart qeyd olunub, 2 3 5 standartı və açılışını qeyd etmişəm. Oyun və tədqiqatlar zamanı müxtəlif vəsaitləri tətbiq edir. Müxtəlif vəsaitlər söhbət nədən gedir? maqnitdir, böyüdü, düşüşədi, xat keçdi və s. oyun zamanı uşaq bu vəsaitlərdən istifadə edir. Bu mənim standartımdır. 2 3 5 standartım da. Mən standartım standartın açılışında qeyd etmişəm. Açılış qeyd olunmasa, sadəcə standart qeyd olunub. 2 3 5. Bəs biz bunu necə müəyyənləşdirməliyik? Yadımıza salırıq nəyi? İnkişaf sahələrini. İnkişaf sahələrinə uyğun olaraq bizim standartımız qeyd olunur. Standart mənim istəyimlə ya da ki kiminsə istəyi ilə qeyd olunmur. Standart dövlət tərəfindən verilir bizə və hər bir standartın öz məzmunu var. 2 3 5 standartın məzmunu eyni ilə qarşısında qeyd olunduğu kimidir. Yenə də yaxşı məzmun qeyd olunmuyor. Biz 2 3 5 standartını necə başa düşək? qeyd etdiyim kimi mütləq şəkildə inkişaf sahələrini xatırlayırıq. İkinci inkişaf sahəmiz idrak inkişaf sahəsi idi. Onun 3-cü əsas standardı, yəni rəqəmlə qeyd etsək 2.3 nə idi? Sadə riyazi əməllərin yerinə yetirilməsi idi. Deməli mənim standartım sadə riyazi əməllərin yerinə yetirilməsindən söhbət gedir. Sadə standartımda Sadə riyazi əməlləri yerinə yetirməkdən söhbət gedir. Standart aydın oldu. Və keçirik mövzuya. Mövzumuz nədir? Əşyanın uzunluğudur. Və mən məqsəd az əvvəldə qeyd etdiyim kimi, mənim məqsədim olmalıdı. Məşğələnin məzmununa uyğun olaraq mənim məqsədim olmalıdı. Məqsədim nədir? Əşyaları uzunluğuna görə müqayisə edir. Səbət uşaqlardan gedir uzunluğunu ölçmək üçün xəttkeçdən istifadə edir. Mənim məqsədim budur. İntegrasiya. İntegrasiya 3.2.2. Əmək prosesində istifadə edilən alətləri adlandırır, parça və iynə ilə sadə bacarıqlar nümayiş etdirir. Bu mənim integrasiyamdır. İntegrasiya nədir? Məzmun komponentlərinin əlaqələndirilməsidir. Mən əşyanın uzunluğu, yəni keçdiyim Riyazi və məntiqi təfəkkürün inkişafı məşğələsini əlaqələndirdim nə ilə? 3.2.2 ilə. Nə idi 3.2.2? Yenə də yadımıza salırıq nəyi? İnkişaf sahələrini. Üçüncü inkişaf sahəmiz estetik və yaradıcı inkişaf və 3.2 üçüncü inkişaf sahəsinin ikinci əsas standartı sadəlmək bacarıqları nümayiş etdirir. Məzmununda da qeyd olunduğu kimi uşaq əmək bacarıqlarını nümayiş etdirir. Əmək prosesində istifadə edilən alətləri adlandırır, parça və iynə sapla sadə bacarıqlar nümayiş etdirir. Bu mənim inteqrasiyası. İş üsulu, iş forması. Hər bir məşğələnin məzmununa uyğun olaraq seçilən iş üsulu, seçilən iş forması tərbiyəçinin göstərişi ilə deyə, yəni tərbiyəçi Məşğələnin məzmununa uyğun olaraq iş forması, iş üsulunu seçməlidir. İş üsulu əqli hücum, müzakirə, suallar, oyun bu kimi iş üsullarından mən bu məşğələmdə istifadə edə bilərəm. İş forması kimi fərdi və kollektiv iş formasını seçirəm. Yenə də dediyim kimi, iş üsulu, iş forması məşğələnin məzmununa uyğun olaraq tərbiyəçi tərəfindən seçilir. Resurslar. Hansı resurslardan istifadə edə bilərəm? ağ vərəqlər, şəkillər, rəngli karandaşlar. Bunlar isə mənim seçdiyim resurslardır. Artıq icmamım hazırdır. Mütləq şəkildə məşğələnin gedişi qeyd olunmalıdır ki, mən məşğələnin gedişi zamanı istifadə edəcəm nədən. Və biz məşğələnin mərhələlərini öyrənmişdik və planlaşdırmanı öyrənən zaman qeyd etmişdik ki, məşğələnin 3 mərhələsi var: aktuallaşdırma və ya motivasiya dərk etmə və tətbiq etmə və məşğələ mütləq şəkildə mərhələlər tətbiq olunmaqla reallaşdırılmalıdır. Motivasiya aktuallaşdırma nədir? Aktuallaşdırma yeni, yəni mövcud biliklərin aşkara çıxarılıb səsləndirilməsi idi. Yəni məşğələ aktuallaşdırma mövcud biliklərin aşkara çıxarılıb səsləndirilməsi ilə başlayır. Və Motivasiya qura bilmiriksə, bəzən elə mövzular var ki, onun motivasiyası çətinlik yaradır. Motivasiya heç bir vasitədən istifadə olunmaqla qurulmur. O zaman biz nə etməliyik? Aktuallaşdırmadan istifadə etməliyik. Yəni şərt deyil ki, mən mütləq şəkildə bütün mövzuların motivasiyasını qurmalıyam. Motivasiya yoxdusa, aktuallaşdırma var. Biz istifadə edirik aktuallaşdırmadan. Eyniylə Əşyanın uzunluğu mövzusu üçün də mən aktuallaşdırma seçmişəm. Amma bu mövzuya uyğun biz çox gözəl, çox fərqli formatlarda motivasiyalar da seçə bilərik. Artıq motivasiyanın seçilməsi yenə də tərbiyəçinin yaradıcılığına əsaslanır. Onun bir standardı, onun bir seçilmiş meyarı yoxdur. Hər bir tərbiyəçi öz yaradıcılığına əsaslanıb istədiyi motivasiyanı, istədiyi formatda təşkil edə bilər. Dədim kimi mən aktuallaşdırmadan istifadə etmişəm. Aktuallaşdırma. Təlbiyətçi müəllim müxtəlif uzunluqda olan iki karandaşı uşaqlara göstərib soruşur. Bu karandaşların fərqi nədir? Artıq aktuallaşdırma mərhələsində müəyyən suallarla uşaqlara müraciət edirəm. Otaqda hansı əşyalar uzun, hansı əşyalar qısadır? İnsanlar boylarının uzunluqlarını nə ilə ölçürlər? Bəs biz necə ölkə bilərik? Bu kimi suallardan istifadə edilir və mütləq uşaqların fikirləri dinlənilir və yeni mövzuyə keçilir. Uşaqların fikiri dinlənilməli, hər bir uşaq öz fikrini qeyd etməli, daha sonra yenə tərbiyəçi yeni, yeni mövzuyə keçid etməlidir. İkinci mərhələmiz dərk etmə mərhələsidir. Dərk etmə mərhələsində artıq tərbiyəçi müəllim uşaqlara müxtəlif uzunluqda iplər verərək onların hansının daha uzun olduğunu ölçməyi tapşırır. Uşaqlar ipləri bir-birinin üzərinə qoyaraq ən uzun ipin hansı olduğunu müəyyənləşdirirlər. Yenə də siz başqa tapşırıqlıqdan istifadə edə bilərsiniz. Yenə də biz verilmiş hər hansı bir iplə ya da ki, metr ola bilər bu Stolların enini, uzunluğunu ölçmək tapşırığını verə bilərik biz uşağa. Şərt deyil uşaq onun santimetrəsini desin. Şərt odur ki, həmin ölçmə bacarıqları uşaqlarda formalaşdırılsın. Və dediyim kimi müxtəlif tapşırıqlardan biz dərk etmə mərhələsində istifadə edə bilərik. Və tərbiyəçi müəllim məşğələni uşaqlar üçün yeni məlumatda davam etdirir. Artıq dərk etmə mərhələsində tərbiyəçi uşaqlara yeni məlumatları da aşma, aşılamalıdır. Gədim zamanlarda insanlar məsafəni ölçmək üçün addımdan istifadə edirdi. Parçanı ölçmək üçün qoldan, əldən istifadə edirdi. Bunu əyani olaraq tərbiyəçi göstərə bilər ki, daha yaxşı uşaqların yadında qalsın. Tərbiyəçi müəllim qrupda əyani şəkildə uşaqların iştirakilə bəzi qeyri-standart ölçmək işlərini göstərir. Sonra isə uşaqlar uzunluğu ölçmək üçün müxtəlif formalı xəttkeşlərlə və ondan istifadə ilə tanış olurlar. Tərbiyəçi xəttkeşlə tanış edir uşağı və ondan istifadə ilə tanış olur hər bir uşaq. Tapşırıqlar yerinə yetirilir. Müxtəlif tapşırıqlar verilir. Xəttkeşlə az əvvəldə dediyim kimi stolun, stolun uzunluğunu ölçmək, enini ölçmək və s. uşaqlar üçün çox maraqlı olur öz boylarını ölçmək əlbəttə ki, tərbiyəçinin də köməkliyi olmalıdır. Bu kimi müxtəlif tapşırıqlar dərk etmə mərhələsində tətbiq oluna bilər. Və məntiqi riyazi təfəkkür məşğələsində zihni gərginlik olduğu üçün, zihni iş tələb olunduğu üçün həmişə idman dəqiqəsinə vaxt ayrılmalıdır. İdman dəqiqəsi verilməlidir uşaqlar üçün və müxtəlif fəaliyyətlərdən istifadə oluna bilər. Musiqi sədaları altında ritmik hərəkətlər edə bilərlər uşaqlar və idman dəqiqəsi yekunlaşdıqdan sonra gəlir tətbiq etmə mərhələsi. Artıq bu mərhələdə tərbiyəçi müəllim oyun keçirir. Uşaqlar stolun, yazı taxtasının uzunluğunu əllə, otağın uzunluğunu addımla ölçürlər. Yenə də dediyim kimi başqa-başqa tapşırıqlar da olar burada. Yəni şərt deyil, sırf burada olan tapşırıqlar tətbiq olunsun. Yox, müxtəlif tapşırıqlardan istifadə oluna bilər və tərbiyəçi-müəllim məşğələni ümumiləşdirərək yekunlaşdırır. Bu deməli oldu nə? Riyazi və məntiqi düşüncənin inkişafı məşğələsi 5-6 yaş qrupu və məşğələmizin adı əşyanın uzunluğu. Məşğələdə istifadə etdik, aktuallaşdırmadan. Yaxşı, bəs biz qısa olaraq qeyd edim, motivasiyanı necə təşkil edə bilərik? Yəni biz a aktuallaşdırma olmasın, motivasiyanı quraq. Motivasiyadan necə istifadə edə bilərik? Ümiyyətlə motivasiyanı qurmaq üçün müstəqil tədqiqata uşaqlar həvəsləndirilməlidir. Və mütləq şəkildə uşaqların imkanlarına müvafiq şəkildə həmin motivasiya qorulmalıdır. Ən azı zamanda müxtəlif fərziyələrə səbəb olan vəziyyətdə vəziyyət yarada bilər tərbiyəçi müəllim motivasiya üçün ya da ki uşağın elə öz bacarığını həyata keçirməyə sövq ediləcək müəyyən fəaliyyətləri yerinə yetirə bilər. Əlavə olaraq məşğələnin məzmununa uyğun ola uyğun olaraq video rolliklərdən, şəkillərdən və digər əyani vəsaitlərdən də motivasiya mərhələsində istifadə edə bilər və onu da qeyd edək ki, doğru təşkil olunmuş motivasiya o deməkdir ki, artıq dərsin 50% uşaq tərəfindən mənimsənilib. Motivasiyanın dərsin mərhələlərinin məqsədi nədir? Uşaqların təlimə cəlb olunması və bütün təlim zamanı, bütün fəaliyyət zamanı uşaqların aktivliyinin reallaşdırılması, yəni uşaqlar məşğələdə aktiv olmalı, fəal dinləyici olmalı və uşaqların mütləq şəkildə yaradıcılığına da əsaslanmalıdır.